Vah Təbrizin dünya erçin dünyası, yol tanrının haqqı dərkin dünyası, əvvəl-axır dünya türkün dünyası. Üşün beşün gecim tezim olacaq, əvvəl-axır dünya bizim olacaq. Keçidlərdə ocağımız səncidə, yoxuşlarda nəfəsimiz təncidə. Tarix biraz haqq sözündə nəncidə, həqiqətlər çözüm çözüm olacaq. Əvvəl-axır dünya bizim olacaq. Yeni düzən, yeni mizan Qurandı. İlk andımız, son andımız Turandı. Soraq verən Peyğəmbərdir Qurandı. Nə yüzünsa xeyrə yüzüm olacaq. Əvvəl-axır dünya bizim olacaq. Qovuşacaq bölünənlər bölgələr, nurlanacaq qaranlıqlar çölgələr, diriləcək Oğuz xanlar bilgələr, Türkə sizdə, Türkə təzim olacaq. Əvvəl-axır dünya bizim olacaq. Əvvəl-axır dünya Türkün olacaq.